İndi qulağı çəkmək lazımdır. Bunu seçərsiniz xanım bir də. Mən əlində işləyirəm. Biz film çəkirik. Bu mən çəkəcəm. Xadır ki, orada mənim. Bir də biri çəkəriz də. Kəs tərəfindən nəhayət etiraf olmaz. Bu mətn rusçadır. Və biz onu rusça verdik. Bu tərcümə olunur.
İngiliscə, fransızca, türkcə, ərəbcə və fasilələrdə. Hə, amma kitab özü. Və burada əsas bizim məqsədimiz, bax, fars, göz qovaqları kim istəyirsə, yoxlaya bilər. Və indən sonra kitablar var. Bu tarix, bu ekspozisiya başlayır Cümhuriyyət Hökumətinin Fövqəladə Tədqiqat Komissiyasının yaratma qərarlarından, o sənədlərdən və o görüşədə Fövqəladə Tədqiqat Komissiyasının deməli haqqında məlumatlardır. Bu sizin kitablardır. Bu ümumi bir məlumatdır. Bu da burada göyün yerində şəkildir. Bu deməli artıq bu hissə, bu hissə hamısı Quba Quba qəzasına aiddir. Deməli, Quba qəzası haqqında ümumi məlumatdır və o ümumi Quba qrup xəritəsidir. 167 kəndi deməli məlumat çıxarır. Amma o 167 deməli kənd indiki 5 rayonun o rayonlar var. Bu Qusar da var, Kaçmaz da var. Bu deməli Qubadır, Qusardır, Şahrandır. Deməli istəyəsən də Kaçmaz. Quba deyəndə yəni təkmiz Quba deyil. Bütün 5 rayon. Beləcə də Şamaxı deyəndə Şamaxı qəzasında 5 rayon. Qatılar Azərbaycan türkləridir, sonra Tatlardır, Ləzgilərdir, Qırslardır və dağ yağlıqlarıdır. Bu həmin o məşiddir. Görmüşsünüz. Qubanın ində bəli, o əsas cümə məşiddir. Bunu yandırmaq istəyirlər gedəndə, əhalidir. O ifadələr, Fövqəladə Tədqiqat Komissiyası ifadələridir. Üstündə də o ifadələri verən adamlar çəkdir. O Şeyx Ruslanı tapmadım. Amma bax, bu deməli kişini öldürüblər. Nəvəsi verdi bizə. Orada zəhmət olmasa, bax, o Diyanan ortada Əli Bəyzizimiz. Sonra, bəli, 38-ə tutacaq. O da Mir Cəfər bağlı. Var yanında. O, deməli, başlıqlarında yanında olub. Amma o, mənim o tədqiqatlarımla nəticə aldım ki, bu bağlıqlarında həmin bulmasını gətirdim. Bunun olub. Bu 9 gündən sonraki görüb başlayın qabağa yazıb Kifarit və Qılavandı göndərir və Qafasını geri çatır. Sonra bu gələndən bunu özünü tutublar və özünün o biografiyasında yazır. Bax, bu da o müqavimət göstərən kişilərdir. Baxın, o Əli Bəyzizimiz ki, həm durmaz həm. Və mən sizə deyirəm, bu ekspozisiya ən qiymətli sənədir. Biz onu gərək yayaq. Baxın, ora. Deməli, həm durmaz həm. O kil, o 94 erməni təmizliyi, imzalarına baxıb, yazı parçıqlayan ki, bu adam 18-ci ildən bizim klasik olmayıb. Ona görə bunu istəyirik ki, proqlasik. Gedib növdür vurdurub var, bələdiyə. Haqqında dərs edərkən yazır ki, hangi Qafqazda yaşayan xalqların ərazisindən keçdi. Orada bu xalqlardan ən başlıcası Albanlar və İberlər. Albanların Azərbaycanlıların soyu, İberlərin isə Gürcülərin əcdadı olduğunu nəzərə alsaq, belə bir sual ortaya çıxır. Bəs ermənilər harada yaşayır? Bu sualları erməni tarixçisi İşxanyan 1916-cı ildə yazdı. Narodnosti Kafqaza əsərində cavab verir. Ermənilərin həqiqi vətəni kiçik Asiyadır. Yəni Rusiya hüdudlarından kənarda və ermənilər Qafqaz ərazisinin müxtəlif hissələrində yalnız son əsrlərdə məsul olmuşdur. İşxanyan, Narodnosti Kafqaza.
Birinci Dünya Müharibəsinin başladığı dövrdə Çar Rusiyası Andranik Uzanyan, Amazasov Aleksisyan, Haydn Şakyan, Stepan Lalayan və onlarla erməni zabitini yetişdirərək Türk cəbhəsinə göndərdi. Osmanlı torpaqlarının şərq hissəsində yaşayan əhalini qızışdıraraq onları dövlətə qarşı xəyanətə sürdü. Oktyabr hadisələrindən daha onu çətinliklə qəbul edirik. Və bu sözlər tarixin və faciəli tarixin həmişə yaşananların siyasətçiləri bu işi davam elətdirəcəyi və Azərbaycan xalqı ayıq olmalıdır. Ona görə həm Ulu Öndər Heydər Əliyev tərəfindən 31 martın ümumi biz müasir Azərbaycanın 21-ci əsrdə demokratik, müasir, inkişafda olan, qabaqçıl iqtisadi ilə seçilən Şamaxı, Göyçə, Sabah, Salyan, Qarabağ, Zəngəzur, Naxçıvan, Lənkəran və ağır cinayətləri dinc əhaliyə qarşı edilən təşkilləri təhdid etmiş, dəyişmiş, dəymiş ziyan insanlar hesablanmasız qamətindən müvafiq işlər var. Əlbəttə, belə tədbirlər bizim qan yaddaşımızdır. Və bu tədbirlərdə iştirak edərkən bu kronika bizi rahat buraxmır, faciələr göz önündə canlanır. Və bunları rahat yaşamaq heç də mümkün olur. Bizdə bir söz var. Ya devlet paşa, ya kuzgun leşe denir. Son 200 yılda maalesef biz devletlerimizin ne zaman zayıfladığını görsek, milletimizin başına her zaman büyük felaketler geldi. Nazirimiz, milletvekilleri, kardeş Türkiye'nin çok hürmetli sefiri, din kadimleri, aziz dostlar, hürmetli konferans işlerçileri. Aziz babalar, hürmetli milletvekilleri, Şuşa'dan yoldaşlar, görme hastalığı, Azerbaycan'ın meali, yalnız kaldığı terazi imkanlarına sadece yalnız son ile kitap zihirliğine başladı. Tesevvür edin eğer kronologiye baksa 1813-28. Yıllarda Türkmen Çar Gümüşten mügavresinden sonra Azerbaycan'a karşı erazi imkanları genişlenmeye başladı. Azerbaycan kökenli insanlar nezarda tutulur. Ama bu Azerbaycan kökenli insanların sadece 10 milyonu ki Latin harfasından okuyabilir. Kalanı İran içindeki Azərbaycanlılar okuyabilir. Diasporumuzun çok hissəsi. Heydər Əli Mərkəzinin direktoru Elza Orucova. Azərbaycan xalqının ümumili lideri Heydər Əliyev 1998-ci ilin 26 martında Azərbaycanlılara qarşı soyqırım hadisələrini qiymət verdi, müvafiq sərəncam imzaladı. Və bu sərəncamdan sonra biz Qubada bilirdik ki, Qubada da çoxlu soyqırım hadisələri olub. Qubada köhnə qəbristanlığın yanında soyqırım abidəsi yaratdı orada. Lakin 2007-ci ildə Qubada stadion tikintisi zamanı çoxlu insan qalıqları üzə çıxdı. Və bundan sonra 2009-cu ildə möhtərəm prezidentimiz Cənab İlham Əliyevin tapşırığı ilə burada soyqırım memorial kompleksi yaradılmağa başladı. Və gördüyünüz soyqırım kompleksi Heydər Əliyev fondunun prezidentinin möhtərəm prezidentimizin tapşırığı ilə artıq neçə ildir Qubada salınır və insanlarımız buranı ziyarət edir. Bizim də borcumuz hər bura gələn hər bir insanın bu canlı şahididir. Soyqırım hadisələrinin borcumuz odur ki, gənclərimiz, inanın ki, lap balacalarımız da bu hadisələrdən nəticə çıxarmalıdır, öyrənməlidir, hamına da öyrətməliyik. Ayağa dur, ana vətən! Ayağa dur, sil gözün ana vətən! Sərhəddinə bir yaxşı bax! Sərhəddinin kəməndinə bir yaxşı bax! Ölümünlə qalımını ayır dilə, dur içində qorxağı qov, dur özünü bozdur dilə. Elim günüm səninliyəm, barım yoxum səninliyəm, şirin yuxum səninliyəm. Yıxın məni söz atından, atın məni tank altına, əzin məni, hıncım hıncım kəsmirəyər, söz qılıncım, dilim.
dedim, məni didim dedim. Atın məni tank altına, qundaqdakı bir körpəni xilas edim. Neçə səni, neçə məni xilas edim. Səninləyəm ey yaradan, səninləyəm. Məhv olmadan Azərbaycan, səninləyəm. Ya bir mərdə yatırt bizi, ya bir mərdə o yat bizi, ya yenidən yarat bizi. Ey yaradan, səninləyəm. Səninləyəm yatmış vulkan, səninləyəm.